Salam, əziz və hörmətli izləyicilər, əziz bizi izləyən bütün tamaşaçılar, bir təcili elanı sizlərin nəzərinə çatdırıb və sizlərin hər birindən xahiş edirəm, hər birinizə yalvarıram, Bakı şəhərində yaşayan, bütün bax bu çətirişə baxan, bu səsimi eşidən insanlar, bizim xeyriyyəçi qardaşımız Rusiyadan 3 ildən artıqdır xeyriyyə işlərimizə maddi yardımlar edən Ağcabədi sakini Pərviz qardaşımız, bacısı, uşağı və yeznəsi bir neçə gün bundan əvvəl turşudan zəhərlənibdilər ailəlikcə. Bakıda, xəstəxanada, Semeş qabalinsəsində yatırlar. Deməli, gördüyünüz bax, bu dərmanı tapa bilmirlər. Heç bir aptekdə yoxdur. Dönə-dönə xahiş edirəm, bax, bu dərmanı bilib, hər hansısa bir apteklə əlaqəsi olan insanlardan xahiş edirəm, yalvarıram, bizimlə əlaqə saxlayın ki, dərmanı dərhalda Pərviz qardaşımızın qohumları alıb aparıb xəstəxanaya çatdırsın. Sizə ant verirəm, bir olan Allaha, kimin apteklə işləyən dostu, tanışı varsa, bax, bu orada gördüyünüz dərmanın adını, yəni zərdabdır dərmanın adı, zəhərlənməyə qarşı olan bir dərmandır. Mən də bayaqdandan Bərdənin bütün apteklərlə əlaqə saxlamışıq. İki yerdən tapılıbdır Suraku keçdiyi üçün, həkim vurmayıbdır, məcbur olub bu qaydada video müraciət edirik. Dönə-dönə xahiş edirəm, bu işdə hər birimiz həmrəy olağın, bizim cavan qardaşımızın onun balasını xilas edəyin inşallah. Pərviz qardaşımızın xətirinə, Pərviz qardaşımızın etdiyi bu yaxşı işlərə xatir. Rəy bölməsində də tanırsınız, Pərviz Salamovdur, Ağcabədi sakinidir. Dönə-dönə xahiş edirəm, bax, bu ekranda gördüyünüz dərmanı təcili olaraq almaq lazımdır. Siz sadəcə olaraq ünvan deyin, qalan şey bizlikdir. Dərhal da gəlib həmən dediyiniz ünvandan dərman alınıb və xəstəxanaya çatdırılacaq. Xahiş edirəm, dönə-dönə xahiş edirəm.